Mental aritmetik programı üzrə Elnar və Elcan balamız, şagirdlərimiz bir il müddətində bitən mental aritmetik programını bir ay müddətində demək olar ki, bitiriblər. İndi isə bir rəqəmli ədədlərin hesablanmasını buyursun, eləsin uşaqlar, biz də izləyək. Buyurun. Devam edelim şu an. Devam edin, devam edin. Thank you.
Hazırsınız uşaqların sizə kalkulyatordan aparacaq hesabları. 8, 5, 6, 9, 7, 4, 9. 48 çıxılsın 32 16 16 üstə gəl artıq 2 rəqəmli ədədlərdir uşaqlar hesablaya bilir üstə gəl 35 üstə gəl 24 üstə gəl 49 124 süpersiniz 124 əla çək eləyəm bura 8, 4, 6, 3, 5, 9, 9, 7, 4, 7. 62. Süpersin. 62 çıxılsın. 49. 13. 13 üstə gəl. 2 rəqəmlərə keçid edirik. 36, 52, 99, 15. 215. Süpersən. 8, 8, 9, 7, 6, 5, 3. 46. Süpersən. 46 çıxılsın. 31. 15. 15 üstə gəl. 10, 6. Üstə gəl 45. Üstə gəl 32. 108. Süpersin.